Falan. Ama İran Adran'a yerden havarçın. Kameneyi bugün kardeşim ben bak sen istemiyorum burada burası. Değilsen ki ay bedbahtam sen ömrü öyle sen özünde değilsen ki canın nağısı idarem. Canın nağısı idarem. Senin elin yok beynin de nağısı. Ölüp sen gelir senden. Bu millete milletlere niye zulmediysen? Hürmetli izleyiciler, her vaxtınız xeyirli olsun. Yeni bir programda sizin evlerinize qonaq gəlmiş. Qış dönemi, korona pandemi məsələsi yenə gündəmdə, amma eyni şərtlərdə ekonomi məsələləri, siyasi məsələlər iç-içə olaraq bizim analiz çərçivəmizin içərisinə girir. Yəni, siyasət heç zaman ekonomi ilə və demək olar ki, başka meseleler de ayrı bir konuda inceleme prensibi yokmuş. Bunların hamısını bir çember içerisine alıp incelemeye çalışacak. Günümüzdeki pandemi, Amerika seçimleri, habele koronavirüs, COVID-19'un karşısında durma, Dünya Sağlık Örgütü'nün aşı programı ile ilgili İran'ın ona tepkisi ve habele gündəmdə olan Qarabağ məsələsini və Güney Azərbaycandakı gedən tutuqlamaların artırması haqqında danışacaq. Bildiyiniz kimi, hələ ki hələdir, İran hakimiyyəti Təbrizdə Qarabağ məsələsi ilə əlaqəli olan milli mədəni fəalların tutuqlaması ilə bir nevi çox ciddi şəkildə əlaqədar olur və bu da göstərir ki, hələ Qarabağ məsələsinin etkiləri və təsirləri hakimiyyətin ideolojik konseptinin içərisində önəmli bir yer daşımaqdadır. Onun üçün bugün dəyərli üstadımız Sayın Əjdər bəy Tağızadəni proqrama dəvət etmişik. Əjdər bəy Tağızadə siyasi fəaliyyətləri ilə və habelə siyasi təşkilatlardakı olduğu konumu ilə əlaqəli illərdir Güney Azərbaycan məsələsi və habelə Şimali Azərbaycandakı gedən prosesləri yaxından, uzaqdan, iç-içə təqib etməkdədir. Onun için ilk öncə qonağımızı salamlayırıq. Əjdər bəy, proqramımıza çox xoş gəlmişsiniz. Təşəkkür edirəm Rıza bəy, sizi də və seyirciləri də, bütün Azərbaycanlıları və Türk millətini salamlayıram. Təşəkkür edirəm. Əjdər bəy, bildiyiniz kimi siz də siyasi məsələləri uzaqdan yaxından incəyirsiniz. Əli Xamenei İran hakimiyyətinin dini lideri son danışıqlarında dedi ki, biz koronavirus COVID-19'a vaksinlər ya aşıları xaricdən almayacağıq. Bu Pfizer BioNTech aşısını və habelə Oxford AstraZeneca aşısını ki, İngilizdə bunlar sifariş vermişlər, almayacaq və onunla əlaqəli Cənubi Korədə bizim İranın pulları varmış, onu blok etmişlər, o pullardan çalışırdı ki, onların dediği kimi bu vaksinləri alsın, amma ona qarşı bir Cənubi Kore gəmisini Xəlicdə, Körfəzdə, Bəstə Körfəzində İranın dəniz qüvvətləri, Sipah onları aldı və bir nəvi təhdid etməyə başladı və bu məsələdən sonra görürük ki, İranda yerli aşının da təsiri hələ bəlli deyil. Əli Xamenei bu danışıqlarında nə demək istədi? Yəni, İrandakı bildiyimiz kimi insanların canı heç önəmli deyil, amma aşı və vaksin İrana gəlməsə, özəlliklə bizim bölgədəki, bizim Güney Azərbaycanda İran sərhədlərinin içərisindədir. Orada necə bir etkilər buraxa bilər? Bunu sizdən eşitmək istəyirik. Buyurun. Təşəkkür edirəm Rıza bəy. Bildiyiniz kimi demək ki, mən politoloq deyirəm. Yəni demək mən ixtisasım, mən tarix bitirmişəm, tarix məzunuyam və amma bu siyasi ictimai məsələlərə də öz milli mənafeyimiz prizmasından baxıram. Yəni Azərbaycanın güneyindənəm mən Ərdəbil mahallının Çanaza kəndindən. Yəni öz dövlətçiliyimiz, milli mənafeyimiz bütövlükdə hər bir şeylə
baxırıq biz misal üçün istərsə Urmiya gölünün qurumasından ya demək ki bizim yeraltı qaynaqlarımızın talanmasından, meşələrimizin demək ki Qaradağda kəsilməsindən tutmuş ha belə bu gəlib çıxıb indi COVID-19 və üstəlik də demək bu 44 günlük Azərbaycanın quzeyində gedən savaş və bunların hamısına biz baxırıq düzdür. Birinci növbədə indi biz yaxınlaşırıq Türkmənçay müqaviləsinin il dönümünə və hətmən də bu televiziyada bu söhbətlər də gedəcək. Yəni parçalanmış millət, parçalanmış ölkə. Hələ biz bu statusu daşıyırıq. Yəni həm parçalanmışıq, bu bir gerçəklikdir, bunu inkar etmək olmaz. İndi misal üçün kimsə çıxıb deyəcək ki, və yaxşı indi özü hansı işdə, hansı stolda ya kresloda, ya hansı məsələyə görə, biznes, siyasi, hansı filanca gəlir misal üçün deyir ki, yaxşı ilə Azərbaycan taleyi buymuş da, acı taleyi budur. Gərək bu acı taleyinə barışa. Bu millət barışmayıb da. Yəni indi zor deyir ki, parçalanmış millət parçalanmış ölkədir və buyurduğunuz kimin də Qarabağın demək ki, ətrafında gedən çəkişmələrdə Azərbaycanın deyə bilərəm ki, İndi quzeyində, cumhuriyyətdə, ordu, millət savaşa çıxdı mı özünü müdafiə məsələsi idi. Haqqı, ədaləti bərpa etmək. Amma bu acı və sancı Azərbaycanın güneyində daha artıq oldu. Yəni, məsələn, indi siz baxın ki, bu bütün saytlarda hər bir gün gəlişmiş dünyanın bu imkanlarına baxanda görürsünüz ki, hələ də bu gündə Tehran rejimi, axı baxın görün, misal deyə də bunlar örnəklərdir, bunlar var olan bir şeylərdir. Əgər bir nəfər durub Azərbaycanın güneyində bir gənc adam, yaşlı adam, qadınlar da dururlar demək ki, Qarabağda bizim ordunu dəstəkləyir, millətimizin səsinə səs verir. Amma o birisi tərəfdən görürsən, hələ bu günə bu savaş demək hələ bir türlü dayandırılıbdır, ondan filan söhbət gedir. Tehran rejimi hələ bu gündə adamlara 4 il, 3 il, 6 il, 1 il, hətta 1 gün, yəni gəlişmiş dünyada bir gün kimsəyə həbs vermək, zindana çəkmək, məhkəməyə çağırmaq, polisə çağırmaq böyük bir hadisə olur həyatında insanların. İndi çağırır ki, bunun demək ki, dişisinə, kişisinə baxmır, erkəyinə baxmır, zindan verir. Ona görə də baxırsan, görürsən ki, burada nə olur, bu bölgədə nə gedir? Yəni biz güneylilər də, bəli, əlbəttə dəfələrlə söyləmişik və fikirdə də dayanırıq. Azərbaycan Cumhuriyyəti dövləti bizim dövlət, topraq da bizim topraq. Millət də bizim millət. Başlanğıcda söylədim. Türkiyə Cumhuriyyəti dövləti də bizim dövlət. Yəni bu günləri misal deyirək də, misal deyək. Eybəcər Tehran rejimi vurur, keçir, Atlantika, demək ki, okeanı keçir, gedir o başda Venezuelada özünə dost tapır. Afrikada özünə yandaş çıxardır. Yəni, məsələn, bu günləri biz deyəndə Türkiyə Cumhuriyyəti dövləti və o millət bizim qardaşdır, ondan sonra plan və harayımıza çatsın və gəlir və yaxud quzeydəki bizim qardaşımız, parçamız özümüzün. Onda hamı çıxır, yox, sizə nə var? Bu nə işdir? Bu nə qəziyyədir? Ondan sonra bunlar hər bir şeyi istəyirlər, inkar edələr. Yəni, bir də bir şey söyləyim ki, əgər bu günləri, misal da, Ermənistanın hələ deyək ki, Sovet dönəmindən götürək belə, Şurəvi dönəmindən götürək, bugünkü o dövlət çərçivəsi deyilən o sınırlarda öz topraqları, İrəvan bunun başkəndi hesab edək əgər dırnaq arası. Yaxşı. Yəni, orada yaşayanlara deyəsən ki, dərdiniz nədir axı, siz bir dənə sıxıntı, ekonomi yox, bir başqa resurslar yox. Amma durubsuz, demək, Qarabağda özünüzə bir dənə taytəl yaradırsa, oradakı Qarabağa gələnləri dəz, nəyə görə? İndi bəli, bizim açıdan baxanda coğrafi məkanı tanıyırıq, olmuşuq, damısını görürük. Aha, bunlar bir tərəfdən də çox yaxşı həbisdirlər, dişlərini hara iliştiriblər. Sən Ermənistanın, deyilən Ermənistanın dırnaq arası yerinə qaydanda görürsən ki, burada belə əlverişli bir, gəlirli bir yer yox yəni. Amma Qarabağa baxanda, hətta bir dənə təhsə Kəlbəcəri götürəsən sən, siz bilirsiniz ki, bizim damdarı, maldarlıq və bizim demək ki, Azərbaycanın, deyə bilərəm bugünkü Azərbaycanın, Azərbaycan Cumhuriyyətin, indi o nefti götürə, petrolü, qazı götürəndən sonra ən varlı naturasında, coğrafi məkanında ən varlı və gəlirli yeri haradır? Bugünləri bunlar işğal etdi ki, o 7 rayon plus demək ki, o birisi tərəflərdir. Yəni hesabını baxın siz 18 min indi 500-400 kilometr.
18 min, yani Ermənistanın dörtte biri, hesap edin. Bunlar gelip götürürler, ama burada bir mesele de vardı. Bunları biraz sıkıştıranda bu diyorlar ki, bəli, aynen su diye, aynen filan diye hesap. Mesela de mesela, bayağı söhbət elədi de. Gəliblər demək Əsgərandan belə, Ağdərədən belə bizim demək su anbarları götürüb kəsiblər və Tərtər çayı ki, ey nə qədər orada yerləri sulayırdı, 27 ildir bu Tərtər çayı qurudublar. Gələn suları bir şey çəkib aparıblar, qurudublar. Yaxşı deyirsən ki, bu böyük bir Azərbaycana bir zərər vurub ki, torpaq ölüb və insanlar didərgin düşüb. İndi bunu sonra söhbətdir. Amma məsələ buradadır, ermənini sıxışdıranda deyir ki, mən getmişəm ora Qarabağda ermənini dəstəkləyəm, erməniyə yardım edirəm. Deyirsən ki, valla bu da 21. əsrdə dünyanın bir dənə ölkəsini siz bizə göstərin ki, bir dənə ölkəsini göstərin ki, o komünist ölkələr ki, göz qabağındadır, Vietnamdır, Kubadır, adı nədir bunun, Çindir, filan da, o Rusiyada onun kimi bir şeydir. Gedəsən onların topraqlarının bir yerində, adam ya desən, onlar ki, Amerika'da gedəsən olub, bir dinsi dəstələr olublar, başqa bir dinləri ya ben bir inancıları olub. Gedib Amerika'nın bir ortasında, haralı çöllüklərdə, yer tutublar, yığılıblar oraki, bəli, biz de özümüzə göre bir inanç tapmışıq. İnanız ki, bu 80-ci iller, 90-cı illerin əvvəlində, 80-ci sonu. Amerika onları yandırıb. Siz bura nəyə yığışmışsınız? Nəyinə məşğulsunuz? Nəyə istəyirsiniz yayasınız? Valla onu. Yani dünyanın heç bir yanında gedəsən, deyəsən, girəsən o topraqlara, deyəm, bir məmləkətin toprağına, deyəm, mən də burada, ya misal üçün 3 milyondan artıq Türkiyə vətəndaşı, pasportu ilə, Almanya'da yaşayır. Almanya vətəndaşlığını da alıblar 60-cı illərdən bir yana, geçmiş keçən əsrin. İndi çıxırlar deyirlər ki, biz diyor ki, misal üçün da, misal deyirəm de, Almanya'nın hansı bir yerinden yığılıb Türkizması. Olmaz he, o bunlar. İndi bunlar da şey Evet, çok özür dilerim. yazıyor. Sözünüzü kəsirəm, sözlərinizə qüvvət. Birinci suala dönmək üzere mən ona Bəli. çalışıram. Gələn istatistika, bu son veren istatistika, bu Bəli. COVID-19 meselesi ile Güney meselesine Bəli. döndürdüm bunu. 200 hekim ölüb İranda, Bəli. 3000 hekim muhacirət edib ve bu 3000'in üzeri %50'sinden yüksek Azerbaycan Bəli. bölgesinde muhacirət edilen hekimlerdir. Bu muhacirət yani hicret, sürgün getdikçe bizim bölgeden de artır. Yani o Aynen. yerlerimiz boşalır. Bu gelecekte bize tehlike de olabilir. Siz ne düşünürsünüz? Elə məsələ burada indi nəyə gətirdim o söhbəti? Yəni Ermənilər burada açıqcasına Azərbaycanın üzerinde bir cinasız siyaseti yürüdüblər. Yani 1 milyona yaxın, ya ki 700 milyon 1 milyon arasında. Bizim insanları öz topraqlarından demek ki didərgin salıb toprağı ölüb, su kəsilib, meşələr kəsilib, o Hiroşimiya döndəriblər, Nakazakiya çeviriblər. Da belə da indi deyirlər, a bura Nakazaki böyülükdə döyülmüş. Desən ki, kiçik Nakazaki, misal deyirlər. Və burada indi Azərbaycan dövlət başçısı çıxıb deyir ki, hə biz hər ildə, hər bir ildə 10 min nəfər orada yerləşdirəcəyik. Baxın görün, yəni gör orada hələ minalar təmizlənənən filan filan filan. İndi Azərbaycanın, yəni burada bir şey var da, orada Rıza Bey bir şey söyleyeyim. Bu erməni indi 2 milyon 500 min bir azıvayan bir an civarında qalıb da Ermənistan'da. Özleri deyirlər 2 milyon 900 min 500 min filan. Yani bu erməni plus Rusun özü de ildə əskilir. İndi ya qaçır ya hər nə filan ama əskilir de Rus'ta ildə nə qədər əskilir. Ama məsələ buradadır ki bu Türk'ün bu Azərbaycanın sayı çoğalmaqdadır. Bunu inkar edilməz bir məsələdir. Və siz bilirsiniz 100 il içinde yani Tehran rejimleri her ikisi de neye el atıblar? Bu Azerbaycan veya söyledim parçalanmış ülke parçalanmış millet bir de Azerbaycan'ın içinde Azerbaycan'ın özünde bu topraklar parçalayıblar. Ve siz bilirsiniz ki İran adlanan yerde Çeşmiş ve Menhus ve Menfur Pehlevi sülalesi o onun Mehmet Rıza getirdi orada bir tane ağ inqilab elədi. Ay kəndlilərə yer veririk, axran islahatı yaparırıq, toprağı veririk, traktor verir filan. Siz bilirsiniz ki o zaman Azerbaycan'ın demek ki güneyinden ne kadar insan celayvetten oldu Kirmanaca, oralara da Fəhləlicə, Tehran'a filan 25% Azerbaycan hele ondan qabaq Pişəvəri hərəkatı ardınca o hadiseler Azerbaycan'ı bərbad eləmişdi. Sonra da 25% Azerbaycan boşaldı. İndi bakın görün. İndi misal üçün bu Covid gələndən sonra, əlbəttə onu da mənə orada artı, yəni üstünə bir şey də deyim. Eyni siyasəti Sovet İttifaqında da aparıblar.
Yani Azerbaycan'da özellikle hele oradan diye ki 23 aylık cumhuriyeti Azerbaycan kuzeyinde 20. ilde Çeçenesini 20. ilde yıkandan sonra orada Azerbaycan bugünleri misal için parçalayıp hey veripler Ermeniye, Gürcistan'a, ora bura özleri ve bilirsiniz bugünleri demek ki bakın bakın Zengezur'da orada o demek ki o Ermeniler çettiler de çasıp küsüp damsın. Direşip dayanıp bir tane kendin kenarından bizimkiler gidip orada askerlerimiz dedi. De Azerbaycanlıların sesi bizi incidir. Hele desin. Bakın direşip. Ha deyende biz düz diye Ermeni diye düşmanlık eleyir her ne. Ama direnip dayanıp bir karış torpağına sen burada dayanıp sen sesin beni incidir. Bakın. İndi bizim diyor, ben senin sesin benim sesim seni incidir. Benim bez topraklarım sana verilende onda ben oldu. İndi Azerbaycan'ın güneyinde de beledi. İndi. Bəli Xameneyi onu diyer. Niye? Hamene onu der ki, yani bu günleri bakın görün. Erdebil şehri de Zencan'da, Miyana'da, Gazvin'de, Hemedan'da ve demek Tebriz'de kırmızı değil. Şimdi kırmızı şehri ilan edilirler de neçə müddətli bilirsiniz ki kırmızı Covid-19'a göre. Yaxşı baxa göre ki, demek ki baxa göre ki, bugünkü durumda bu Erdebil'in, bu Güney Azerbaycan'ın, Tebriz'in ve Urumiye'nin ve şehrinin durumu ne cürdür? Yaxşı, işsizlik başladı. Yani o işsizlik külli İran adlanan yerde ve Azerbaycan'da dəhşətli dərəcədə işsizlik var da. İstər universitet bitirsin, istər ki fəhli olsun, istər ki orta sınıf olsun, əsnafdan olsun, hani bunlar hamısı dayanıb. Yani bunu atırlar, ay təkcə sanksiyalara göre deyil, təhrimlərə göre deyil, filan tək bu deyil axı. İndi məsələ başqadır. Ona göre de qaldı bu milletin indi səhiyyəsini deyək day. İran adlanan yerde səhiyyə sistemi bərbaddır, çöküldü. Siz bakın ki, əgər bir mərkə deyilən bu İran adlanan yerden indi 5 milyon oy ambiyan özleri deyilər istatistikanı. Bu memleketten qaçıb. Yani bu 42 il içindəni deyək hələ. Yaxşı kimlərdir bu qaçanlar? Aya doğrudan o fəhlənin, o kətsinin, o demək ki, kasıbın imkanı varıdır mı? Pulu hətta verə qaçaqçıya belə qaçaq. Yox, kimsenin belki evi var idi, ondan sonra satıb idi, pul var idi bir dikey, ya ve de ziyalı sınıf. Qaçanın çoxu kimdi? Əsas ziyalılardı qaçıb da. Bu rejim irticaçı, şavinist bir rejimdi, geri kalmış bir rejimdi. Ve her şeyde orada onun kurallarına uymayanlar məcbur olub canını götürür. Bayağı siz söylediniz. Yaxşı görür ki bu həkimlər, misal da bu həkimlər, bu tibb bacıları, bu şəfəqət bacıları, bu tibb işçiləri. Yaxşı bunlar baş alıb gediblər. Hamısı gedirlər. Yani özleri de deyirlər. Tibb bacıları özellikle baş alıb gedirlər. İndi. Bakın görün bayağı söylədiniz siz. Yani həkimlərin öz canlarını kayb etməsi, itməsi bir yandan bir de tibb bacıların. Görək ki bunlara İran adlanan yerde bu rejim hansı imkanı verir? Əsla ki verməyibdir. Yani misal üçün bu Covid-19 gələndə demək olar ki Tehran rejimi. Yani mən deyib altında çıxaq da. Yani bu hardan gelip indi Wuhan'da, Çin'de ya laboratuvardan kaçıp ya o Sichuan pazarından o rahatlıyor. Ama belli olup ki Çin devleti dünyaya ve demek ki dünya səhiyyə təşkilatını da öz etkisi altına alıp koymayıp dünyaya elam olunan ki bu virus kaçıbdır. Niye ki onda da Çinlilerin o yeni ili, indilerdi da yeni ili keçeni düz bu başlanırdı. Onlar da hamısı gelir sefere. Avustralya dolur, Amerika dolur ve bu arada İran adlanan yerin Qum şehirde dolur. Demek ki Mahan təyyarəsi her gün gelir gelir Tehran rejimi de inkar eləmişti. Çin necə inkar eləmişti? Hala bakmayarak buna ki Çin təzəlidə söz vermişti. O Dünya Səhiyyə Təşkilatının orqanının ora təmsilçiləri gedə hələ bir ildən sonra bir baxalar. Yine de koymadı. İndi sözü bunda yok. Tehran rejimi de gözünü yumdu bu Covid-19'u yayıldı demek ki dünyaya çeyiz ve yayıldı İran adlanan yerin her yanına. Şimdi bilirsiniz de ki misal için İmam Hüseyin'in 40'ıdır gedirlər Məşədə, İmam'ın 9'ıdır gedirlər Məşədə, minlərcə adam Quma, Məşədə, Şahabdülazimə ve ne deysen İmam Reyn məzarına hayır diye de cemaat. Ve cemaat tuttu, yoluxdu. Ve aylarla ne Azerbaycan. Demek ki o merkezden kenar, demek hatta Tehran'ın özü əlovlandı. Bunlar ne inediler? Baktı ziyadızdadır. Yolladılar xəstəxanana mallaları səfərbər edib mallacığaza. Yolladılar getdilər ona möhürcə namazla, nəm dua piləməklə, nəm üzərri cinəni belə-belə işlərlə.
Ve utanmazlarsın da mallalar çıktılar. Yüksek dereceli mallalar. Ayetullahlar. Dediler bəli onun bir arazi var belə belə. Bəzi vaxtlarda çox ayıb və eybəcər sözlər adam utanır ki, hətta nə deyirsiz Playboy'da da o söhbətləri tapmaq olmaz. Millətə gedin bu işləri görün və demək ki, onda yaxşılaşacaqsınız. Düzələcəksiniz. Və burada bir məsələ var. Yaxşı. Görək ki, siz buyurduğunuz o məsələdə Tehran rejimi aya bu təhlükə gələndə bu sanksiyalar, bu təhrimlər hamısı yerində ha. Aya doğrudan da Tehran rejiminin maddi imkanları yoxdur. Ha, niye yoxdur bu? Sən əgər demək ki, minlərcə teröristi Suriyədə, minlərcə teröristi İraqda, Əfqanistan'da, gözün təzən Talibanla da saxlayırsansa, bəs niyə bu məsələni sən gözləyirdin ki, Amerika bir yandan Amerika ilə savaşdasan, hətta Amerikalılar yol açdılar. Ki Şvitsariyadan belə orada bir hesab əsasında Avropalılar da razılaşdılar ki, dərman gəlsin geçsin. Dava derman, ilaç gelsin. Ama Tehran rejimi hatta sonra onu da kabul etmirəm. İndi misal için Azerbaycan, biz Azerbaycan diye derler. Elbette bizi incidir ki, hansı günahsız insan Kirman'da da, ay ne bileyim İsfahan'da da, ay Ələhvazda da filanda da bu xəstəlikdən gedir. Hamı biz narahat olarız. İstəmirik ki, insanlar da qırılsın. Niye? Ama mesele buradadır ki, sen bile bile nedense sen demek ki gözünü yumursan Azerbaycan'da ve bu insanlar yani misal diye da eğer doğrudan da belə gedirsə Azerbaycan bu günleri elbette bunun örneği var. İndi Amerika'da yaşayan biri de İran adlanan yerden olan yığılıblar dediler ki yalan olmasın ki pul toplayaq ve 1 milyona yakın doza. Pul toplayalar ki o zattan yollayalar. Elbette Amerika'daki biri Pfizer'di, biri Moderna'dı. Yani Moderna ile Pfizer'di ve bunların da o koruyucu zadı aşılanandan sonra 75 faizine 95 faiz arası. Yani Pfizer'i gerçi 70, minus 70 derecede saklayasan demek ki Moderna'nı biraz ondan az buna taşıması filan. Ama Tehran rejimi Hamenei'nin emriyle o bedava gelen de zadı da koymur, kabul edemir. Bakın gör ne edir. Ama ne edir? Cənubi Koreya ki, həməşə bunlara mərhəmətli olubdu, həməşə bunlara güzəş gedibdi, güzəşdə gedibdi, onunla petrol alıb, altdan pul ötürüb, filan filan, əlaqələr də geniş, gedir onun gəmisini uğrayır. Özü de deyir ki, bu gəmi gedə gedə buranı batırırdı. Ama sonra da belli olur ki, deyir ki, 1 milyar dolar verir. İndi gələk, bəlkə Cənubi Koreyadan çıxıb deyir, ay, bədbaxt. Heç o gəmi 300 milyon dolara da dəyməz. Sən 1 milyar dolar istəyirsən. Burada başka bir yine savaş başlayır. Ona göre de bunlar az dövmüş kimin? Şimdi siz de, ben de, herimiz bir türlü bu kesilmiş dünyada her gün Tebriz'le de, Erdebil'le de ve bizim şehirlerle de, köylerle de danışırıq da. Öyle soruşuruq ki, bu havaları soruşandan sonra, ay kardeş kar yağıbdır, ondan sonra çay gelir, ne zürdüsə. Ama yine soruşuruq ki, xəstəliklə. Hamı girib evlere. Hamı demək ki, ekonomidən məliyir insanlar, çətinlik bir yandan da dəvil. Hamı da indi bilib ki, bunun kaos yaranıb, panik de yaranıb, hara qaçacaq? Hara qaçacaq? Əgər adam eləyə bilsə, çox bağışlayasın, üzr istəyəm, Əzrail'in əlindən qaçsa, bu mikrobun da, virusun da əlindən qaça bilər. Harada geçsin Azərbaycanda? Yaxşı, amma dövlət nə qoyubdur? Heç zat. Yəni o demək ki, ruhaninin əlində olan o kilit hasar. Adam desen, adam sen git onunla beynini aç. Sen geldin bu milleti allattın, onu kitleni allattın filan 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 sözüm yok. İndi belensi bir durumda, bakın görün ki dünyada İngiltere'de ve bilirsiniz ki indi hoplanır bu virüsün ratları atılır. Yani virüslerde her zaman belədir. Yeni de ki o SARS gelende, MERS gelende, elbette bunların hamısında anası, merkezi Çin'den olur. Ona göre ama bunun qabağı tez alınmayan da bu virus başlayıb hasalanır və toplanır. Deyirsən, indi İngiltərədə dövləti sıxıntıya qoyurlar ki, hər türlü olmuş olsa Avropa Birliyində vaksin gəlsin, aşı gəlsin. Bunu Türkiyədə deyirlər. İndi məsələ buradadır ki, görək ki bu İran adlanan yerdə bu millətin özəlliklə güneydə deyək da biz. Qolqısını bağlayıbsan hər tərəf. Onların demek ki bir taraftan da demek ki o zindanların işleyir, işkencecilerin işleyir, o polisin, zehrimarın hamısı işleyir. Buna söz yok. Ama bir taraftan da bunun demek çöreğin kesipsen, aşın işin kesipsen, bu hesap bu sözsüzdü, bu zat. Ona göre de bir taraftan da bunu bırakıpsan bu demek ki pandeminin eline. Hamı demek ki Azerbaycan'da.
İndi indi. Misal deyim de. Eğer bu günleri, ben bunu eminlikle söyleyeyim. Misal deyim de. Bak bu günleri deyelim ki Azerbaycanlı ustanlardı da, eyaletti, ildi, ilçedi. Ha? Bu günleri Erdəbil'in, misal üçün mi yaxında Erdəbil'in valisiydi ya başka bir şehrimizin valisi getmişdi Azerbaycan Cumhuriyetine. Ne təkim ki, bəzi şehirlerin valileri, adı nədir, bizim o Erdəbil'in bir dənə imam cüməsi var. Baxın, nə qədər də imam olar bilmirəm. Bu bir heyvərənin biridir. Amin. Durur gedir Türkiyə, misal deyirəm də, gedir Türkiyə, tapır o doğu pərincəki. Axı deyirsən, ay Allahsız. Sən həm müsəlmansan, həm şiyəsən, özü də kommunistləri də, başqa ateistləri də, başqa fikirdə olanlar tutuz, asıbsız, qırıbsız. On minlərcə, mən şahidi olmuşam. Sonra indi durub gedibsən, kommunistin yanına deyirsən, salamın əleyküm, yaxşı. Aya bu günləri bu imam cümə deyilən zat, dura deyək ki, ay Türkiyə dövləti, cümhuriyyəti dövləti, bizə yardım edin, day, bu aşı məsələsində də, bizə yardım edin, eləməz mi? Eləyər, 100%-dir. Mən o Erdoğanı tanıyıram. Deyəcək ki, eləməliyik, da, müsəlman ölkəsidir, Azərbaycandır filan eləyəcək. Bir dənə düz deyə Araz adından qorxdular. Amma Türkiyədə belə bir demək ki, söhbət gedəndə və hətta Azərbaycan Cumhuriyyətində. Yadınızda olsa ki, bu Tehran rejimi başladı ki, təhrimlər, sanksiyalar belədir. Azərbaycan dövləti bilmem neçə 100 milyon dolar gətirdi bunlara ki, verin yarım milyon dolar ki, verin bunlara. Məsələ buradadır ki, bu günləri bizim milləti belə bir gözüm çıxdıya salıblar. Sürüdü yapardı, bildiyiniz kimi şahidi olubsuz. Sürüdü yapardı, soğudu Xumeyni Səddam savaşına. Verdi bir divanənin əlinə, Səddamın əlinə. Neçə yüz min nəfər Azərbaycanlı, hələ o məşhurdu o zaman Ləşkəri, Aşura, nəmlə, qırdırdı. Soğunu iflic elədi, gətirdi, doldurdu Təbrizə o beçaraları filan sözüm yox. İndi də, siz düz buyurursunuz. Yəni bir yandan, bilirsiniz məsələn də, Azərbaycanın güneyində illərdir quraqlıqdır. Yox, su yoxdur da. Su yoxdur da, yəni hər tərəfi dəbərdirsən, Urmiya gölü göz qabağını hələ bu ey, da, bu böyük bir zat bura, dünya bunu. Amma istərsə böyük şəhərlərdə su yoxdur, içməli sudan söhbət gedir. Və bunun ardınca xəstəlik gətirir su olmayanda. Əgər ilac da yoxdur, su da yoxdursa, həkim, dava, dərman yoxdursa və əgər bunların demək ki, təmin edəcəyi bir ekonomi yoxdursa, para yoxdursa, iş yoxdursa, onda demək ki, sən bu millətin məhvinə qalxıbsan. O birisi tərəfdən də başı dəbərəndə tutursan, başını əzirsən, öldürürsən və lap belə yaxşı halda adamı qaçmağa məcbur edirsən. Hara qaçacaq? Hara gedəcək? Məcburdur ki, bir dəfə Türkiyə gedə də. Türkiyədə deyir ki, ay balam, 40 ildir ki, səndən mənə 5 milyon gəlib. Əsətinə qismət olaraq, Urmu gölünün ehyası üçün verilən büdcə puluyla Təbrizdə bir ev almaq olur. Amma Süleymanı cinayətkar, yəni öz deyirlər, bu 100 ildə, əlbəttə biz Azərbaycanlılar onu kamilləşdirə bilərik, deyirlər bu 100 ildə İran adlanan yerdə ən böyük cinayətkar kimdir? Qasım Süleymanıdır. Amma biz deyə bilərik ki, onun bir qağası da var, özündən biraz balaca, Məhəmməd Rızadır. Məhəmməd Rıza da onun yanındadır. Deyərlər, nə? Məhəmməd Rıza, o gözəl göçəlik, o yerişi, o baxışı, oho, bəzəyi güzədən xeyir. Bu Azərbaycanda özü yazıb məmuriyyət bərai vətənəmdə yazır. Mən getdi Azərbaycana, qırdıq 27 mindən 30 min arası o istatistikanı kimdir? Onu demək ki, o qazi Douglas, Amerikanın Douglas'ı yaxşı deyir. 27 mindən 30 min arasında bir gündə bunlar burada qırıb töküblər. Sonrasından da on minlərcə adam da gedib düşüb sovetlərə və yaxud fələkül əflaçlara və ya aralara gediblər. Amma bu günləri Qasım Süleymanını o xanım qızına, o da demək ki, o zərifdən də çox məşhur olubdur və Hizbullahla demək ki, bir bağlı İran adamı, milyardlarla pul verirlər ona. Milyardlarla pul verirlər ki, demək ki, ay bala, bu pulu buna verirsiniz, görə hardan kəsibsiniz, kimin boğazından kəsibsiniz? Ərəbin mi? Bəlüçün mi? Azərbaycanın mi? Türkün mi? Haram? Bu millətlərin boğazından kəsib veribsən de sən. Yəni, bunlar hamısı buradan kəsibsən. Ona görə də bu günləri bunların fikri Urmiya gölünü və yaxud Azərbaycanda bir abadlıq fikri yoxdur. Nə təkim ki, vaxtı ilə o, nə deyir siz indi, adam da utanır ona doktor da deyə, o vilayəti o zaman elə deyib, deyib, qardaş, bura hansı zamansa bu Azərbaycan ayrılıb gedəcək. Buranı gəlin xarq deyir də, yəni deyirsən, ha, bu dövlət zirvəsində bunu deyib və bunlar da necə ki, bir ahmaq vaxtı ilə filan sözü deyir, deyirsən, hə, bunun dalında siyasət var.
Bunlar bunu sonra icra edirlər. Bunlar bilirlər neyini yerler. Ve Azerbaycan meselesinde yani bu günleri bir de tekrar edirəm ki, deyirsən ki Erdoğan bir kelime deyir, bir kelime deyəndə bunlar ne cür haşiyyə düşürür. Elə bil ki, sən o somağı götürəndə oğru bir şey tez bəllənir. Deyirsən buna ne oldu? Deyirsən, bilirlər bunlar nədir. Bey, bir sual da soracağım. Zihnimə gəlir bəzən unutmadan. Amerika'da seçimler oldu. Cumhuriyetçiler getdi. Trump belə direnir. Biden gələcək. Və İran'da zənn edir ki, Biden'ın gəldiyindən sonra ambargolar, sanksiyalar kaldırılacak. Və ayrıca sadəcə İran deyil, Biden'ın məsələ gələcəkdə Türkiyə ilə münasibəti necə olacaq? Və sonra da Azərbaycan və Qarabağ məsələsində necə olur? Bilirik ki, bir zamanlar Biden önerdə bulundu və dedi ki, sülh məram, Rus sülh məramlar yeni Skandinaviyadan gəlsin. Yəni Ruslara bir ona qarşıt var. Yəni əskidən Trump daha yaxşı idi Ruslardan. İndi bir Biden hükuməti gələcək. Burada bizi ilgiləndirən Türkiyə can dostumuz, Şimali Azərbaycan və Cənubi Azərbaycan vardı. Bu məsələni necə dəyərləndirirsiniz? Biden'dan sonra bunların tavırları necə? Rıza Bey bir geniş mövzuya toxundu. Yani bu günlerde indi ki Trump yeniden Amerika siyasetinin gündəlicindədir və Nancy Pelosi demək ki və bildiriz ki keçən həftə içində bunlar senatda da demokratlar üstünlüğü kazandılar və elə o saatlardan sonra Nancy Pelosi çıxdı dedi ki yenidən bunun demək ki impeachment'ini qoyaq ki filan adamı demək ki sorğuya çək bunu çıxardaq yani belə. İndi zaman çəkəcək. Hətta demək ki, Mavindən də istədilər ki, Pensdən ki, bunu çıxarsan filan. O da bir maddələr çıxartdı ki, bu maddəyə görə olmaz, sözüm yox. Amma indi bu Trump'ı sıxıntıya qoyurlar. Əlbəttə, bəllidir ki, Amerikada siyasət məsələsi gələndə kimsə kimə rəhm eləmir. Burada böyük məsələlər var. İndi mən qayıdıram o sizin buyurduğunuza görə. Bəli, John Biden'in və Amerikada bir zaman Trump da onu orada xırtdələmişdi. Oğlu ilə onu John Biden'in. Yəni Ukraynadakı məsələyə görə. Ukraynada bunların bir dərin ilişkiləri var, ondan sonra sərmayə filan alışverişi və o da demək ki Rusiyanı qıcıqlandırırdı və bu dəfə Demokrat Partisinin John Biden'i qabağa çəkməyi ilə və bu məsələdə hər tərəfli demək ki Ukrayna məsələsində indidən də Rusiyada o sanksiyalar Rusiya qarşı da vardı. Rusiyada bundan qorxur, çəkinir də və bilirsiniz ki, Krimin işğalını qəbul etmir, Donbasdakı işğalı Amerika qəbul etmir. Amma o bir sözlü söyleyeyim mən, o da məsələ budur. Keçən həftələr içində indi siz Türkiyədə yaşayırsınız, görürsünüz. Bir açılım siyasəti ekonomida və demokrasi məsələdə Cənab Erdoğanın bu söhbətləri oldu. Və onun ardınca da bu Qarabağ məsələsindən sonra keçən həftə siz bildiniz ki NATO'nun seviş kuvvetlerinin başçılığı verdi bu bölgədə verildi Türkiyəyə. Yəni burada bir bağlar vardı ki bu imkansızdır ki Amerika'da kimsə gələ hələ Rusiya məsələsi söz konusu ola ola və Çin məsələsi gələ Türkiyəyə qarşı bir dənə tavır sərgiləyə ki, hətta mən deyə bilərəm ki, bu incirlik məsələsindən zaddan da bu yüksək bir məsələdir. Ay incirlikdə belə olar, belə olar, hər nənə PKK'da aynı məsələn. Bir günləri bildiniz ki, John Biden o bir nəfəri işə götürdü ki, o PKK yandaşıdır. Yəni heç görünməz bir əhvalatdır. Ona görə də amma bağlar o qədər dərindir ki, Amerika heç vaxt Türkiyəni çeynəməyəcək. Əlbəttə indi burada şəxsi münasibətlər də vardır, amma bilinir ki, bu bölgədə son bu vətən müharibəsi Azərbaycanda çox dəngələri pozub və pozur da. Yəni biri də adamlar çıxırlar Azərbaycan Cumhuriyyətində xaric daxil deyirlər ki, yox o Rus gəlməsəydi olmazdı, ondan sonra Rus gələrdi, belə eləyərdi. Biz belə baxmırıq məsələlərə. Bəli, ona görə indi Azərbaycanın quzeyində bu vətən müharibəsindən sonra Rusiya çox adamlar çıxıb deyir, hə Rusiya bizə icazə verdi, getdi topraqlarımızı aldıq. Bu icazə söhbəti deyildi. Rusiya Minsk qrupunda idi. Orada Fransa, Amerikada da vardı. Əlbəttə, Azərbaycanda demək ki 90'lardan sonra, ara qarışandan sonra, Rusiya qarışdırandan sonra orada üçlük təşkil oldu. Amerikada vardı, demək ki Rusiyada və Türkiyədə. İndi bizimkilər gətirdilər, razılıq verdilər. Orada Türkiyəni götürüb yerinə Fransanı qoydular. Və sonra da cilayə edirlər ki, indi siz bunun dərini bilirsiniz. Ay orada Minsk qrupu bir şey eləmədi. Ax sən Türkiyəni oradan özün çıxartdın da. Və Türkiyə amma durdu ki, bizim köməyimizə gəldi.
Bunu da deyin de, deyin ki az bilirsiniz ne var deyin. Demek ki Azerbaycan'da da yani böyle çok yerde de böyle var. Biri ki səhvə siyasetçiler herkes. Dünyanın çok yerinde vardı ki deyirler ki bir səhvə yol veren de bu bizim səhvimiz dedi. Bu bizi səhv elədi. Yanlışlık yaptı. Herkes boynunu almır. Yani yanlışlığı yapıbsa boynu al da bunu yarattı düzeltmek için geri o yanlışlığı boynu alasan ki yeniden bunu düzeltə biləsən. Yaxşı. İndi ne olub deyir? Rusya, dayı o Rusya deyir. Sovet İttifakı deyir. Yani bu Sovet İttifakı dağılıb. Yani demek ki küllü Türk dünyasından ne edib hələ də üzə çıxmır. Ama dağılıb. Bunun içindən ölkələr çıxıb. Yani Demek sözü kessem. Elə bil belə bir haber yayınladı ki Türkiye bazı bölgelerde özellikle Gəncədə, Lənkəranda askeri Lənkəran. yüklər koyacak. Bu doğru mudur? Yani siz ne İndi zaman? misal üçün de Azərbaycanın konusiyasına göre Azərbaycanda heç bir ölkə bilirsiniz Azərbaycan qatılmama demək ki o təşkilatın da üzvüdür ondan sonra filan. Ama bir məsələ buradadır. Bir məsələ buradadır. İndi düğünler ermənilərin xarici işlər naziri çıxır, bəyanat verir. Dünən Azərbaycanın da xarici işlər naziri İsrail gün deyəsən bəyanatla çıxış elədi ki yox belə şey yoxdur. Bizdə baza olmaz ondan belə filan. Və bugünlerde ermənilərin xarici işlər naziri çıxır deyir ki yox demək ki Azərbaycan yalan deyir. İndiyə kimi oradan 30'dan artıq yük uçaqları gedir, ağır uçaqlar enirlər, endirirlər filan. Əlbəttə burada biz bilmədiyimiz o qədər məsələlər var. Cənab Erdoğan söylədi, biz Qarabağa gedəndən sonra bildik orada çox dərin bir məsələlər var. Və bu günləri Azərbaycanda hamı haqlı olaraq biz güneylilərdir. Biz güneylilərdir, öz mənafiyimiz açısından deyirik. Bizim de jeostratejik, jeopolitik bir mənafiyimiz var. Yani bugün de yarını da görürük. Deyirik ki, neden, neden? O saziş imzasında, ateşkəs imzasında, onun da, ayın onunda, keçen ayın onunda, demek ki keçen ayın sonuncu ayında, niye orada Türkiye'nin imzası yoktu? Bunu belədir də. Türkiye'nin imzası yoktu. Niye olmayıydı? Olmasın ki. Yok deyirlər ki, yani bir xov bayağı söylədim, yaradırlar. Ay Rus şeyler, axı Rus da o Rus deyil. Burada hatta bazı vaxt deyirler ki Osetiya, Gürcistan, ondan Moldavya, ondan sonra hatta belə Kırım. Bura Azerbaycan. O bölge deyir. Hatta Azerbaycan Cumhuriyeti devleti. Misal deyim da. Elə bu kızgın davanın içinde ateşkəsdən sonra TANAF, Azerbaycan'ın Şahdəniz yatağından boru getdi neçə min kilometredir. İtaliyadak. Qazdı gedir. Rusun belin qırır bu axı. Siz bilirsiniz ki, keçən sənələr içində qış çətin olanda, düz o qışın ortasında, qarın püfə Rusya qazı bağlayırdı. Bu Almanya, bu ölkələr mələyirdilər. Yaxşı, Azərbaycan bu günləri bölgədə, yəni Avropanı götürəndə, çox yerin həm neftini, petrolunu, həm də Azərbaycan bunun qazını verir. Gəlir, bu indi gedirdi, açıldı da. Yəni, bunlar bir işlərdir, mən təkcə buna işarə edirəm ki, yəni məsələ, və bu günləri, bu hay-küydə, yadızlı olsa ki, bu hay-küydə Çindən gələn o tren, geldi birbaşa Türkiye'ye gitti. Bunun arkasında milyardlarla 400'üne kadar uzat var. Hem bu Rusya'yı demek ki gıcıklandırır, hesap edilebilir. Hem bu Tehran'ı İran adına yerdeki rejimi. Demek ki bunlar hamısı düşürürler zincirin maya. Yani Azerbaycan'ın bu günleri, bu 44 günlük savaşta çok dengeler pozuldu. Ama bir mesele var. Mesele budur ki, mesela budur ki, Azerbaycan'da bir millet, bir ordu ve vatan anlayışı, vatan anlayışı. Hamı deyir bu pozulub Azerbaycan'da ve ordu ne olabilir, yaratma olar. Ve eğer pulun varsa bunu Azerbaycan'ın prezidenti de söyle, pulumuz var. Pulun var, onda demek ki, Türkiye Cumhuriyeti devleti deyicek, ben seni hem eğitim vereyim, hem NATO'a, NATO'da biz bilirsiniz ki onda konak zatı taşır, istatusu taşır. Hem NATO'a da gelesen, örneği var da, o uşakçı demek ki, o ermeni təhkir eləyəndə, onu demek ki, başına ne getirmiş, desin, aha, Azerbaycan'ın demek ki, zabiti orada, NATO'nun zadındaymış orada. Ve sonunda Azerbaycan əskeri gedib çıxıb NATO'a. Ve indi bilmiyorum bir siz yakınlarda Ramiz yani Seferim. etmem. Bəli, bəli. Yani siz etmem bakırsınız ki görürsünüz de. İndi bende bir geniş informasiya var. O günlerde bir dostların birine konağı olan dedi bir filme bak dedi ne diyor o? Başka bir adamdı siyasette diyor. Açıp bakıram ya Türkiye'den bir seriyadı. Ay o yüzüldü ondan sonra filan diyor. Bir başka bir seriyadı. Diyorsan savaşçı ya savaş belə. Sonra Haklısın. bakıram görürüm ki bir ordu dedi.
Türk dünyası yordu seçimin bu sembolü yaradıklarda Azerbaycan'dan, Türkmenistan'dan, Kazakistan'dan. Ama aslında bir şey var. Yani demek ki bu günleri bizim eğitim gören zabitlerimiz, askerlerimiz ki bu günleri korkuya salıp Ermeni de, Rusu da, özel kuvvetlerimiz, bizim rangerlerimiz ki Türkiye'de bunun demek ki bilirsin bunun en güçlüsü Türkiye'de ve o eğitimde var. Bunların hamısını niye sadaladım? Yani hem petrol meselesi, hidrokarbonik meselesi, hem ekonomi meselesi, hem yollar meselesi. Bunların hamısına bakanda bir yandan da ordu, bir yandan Türkiye deysen bu da kabakçı dövür değil. Rus'un da kofi boş bir şeydi. Rus'un elazığı yoktu. Mesela ben size soruşuram. Aya Rusya bu imzanı atmadan, şimdi kabak bilirsiniz ne kadar gizli danışık olup ona söz yok. Önemli Azerbaycan'ın Harici İşler Naziri 11 saat gidip diyor orada danışıplar sonra da ateşkesi Ermeni pozun. Deysen ki bu kalın kağız şuvazı bir gecede orada yazmadılar. Burada karız karız topraklar söhbət olunubdi. İndi görünür de hamısı. Ona göre ama deysen ki yaxşı bu 44 gün içinde bu Rus gelip oraya girebilmedi. Aya biz buna imza atmasaydık Rus yine oraya girebilecekti mi? Yok. Heç elimizin imkanı değil. Rus o imkanında değildi. Yani ora girsin ateş yazıyor. Yani biz bakanda normal adam kimi deyir ki yaxşı bu toprak benim. Ermeni de vurup ezmişim. İlham Əliyev de, Prezident İlham Əliyev deyir. Dünenlerde İsrail günü deyir. Dedi bu demir yumruk gelir ha. Ermeni ondan korkur o demir yumruktan. Niye? Ermeniler vaxtıyla 94'lerde bizim topraklara girende o onun demek ki o ne deyirsiniz keysini o adı koymuştu dağlarda toy. Öz içinde sırrı adı da dağlarda toy. Bu da geldi dedi ha bu da demir yumruğu o toyun karşısında ne al geldi. İndi mesele bu değil. Demek ki Ermenistan ne kadar atılıp düşse de aynen ve ay Rusya gıcıklanar filan. Hayır. Rusya istiyor ki öz kontaklarını Türkiye ile saklasın. Libya gösterdi bunu. Suriye gösterdi bunu. Ona göre saklasın. Ama bu bölgede yeni bir güç yani Türk dünyasının gücü girir bu ortaya. Ve bu da Azerbaycan'ın güneyinin önemini ne kadar bunu inkar etseler de ağır gelip bu noktaya çatacaklar. Çatacaklar bu noktaya. İndi Amerika'da buyurduğunuz kimi yeni yönetim gelir. Ha? Bu da istedik ki İran adına yeni bütövlücünü bütöv götürsün ya. Hepsini götürsün. Hepsini götürsün. Bazı özlerini indi onları ben hırdalamıram. Gelir indi burada da işte hepsini götürür. İran adına yerde hamı gözləyir ki yeniden Trump dönemi kimin təyyarələrə ya Şvisariyadan ya Amerika'dan fərq etmez. Yük təyyarələrini yine dolarla doldurarlar. 150 milyar ya 250 milyar. Para gələ İran adlanan yere. Ondan sonra İran adlanan yere 5000 civarında ağabalazadeler, ağazadeler, işkencecerin balaları tökülü Amerika'ya jurnalist adıyla ondan sonra biznesmen milyardlarla. Kanada, Amerika doldu bunlarla. Ona göre de Tehran rejimi nesə başladı. Burada demek ki Əş-Şəbabdan tutmuş. Başka demek terörçü təşkilatları da maliyyələşdirir. Yani bu günleri İran adlanan yerde biri çıxa deyə ki, Azerbaycan Türkiye çıxa deyə ki, o Barack Obama'nın. O Barack Hüseyin Obama'nın gönderdiği puldan neçə dolar Azerbaycan'a çatdı? Hansı demek ki imkanlara Azerbaycan'a çatdı? Elə demek ki onda da Urmiya Gölü quruyurdu da. Harda ondan geldi demek ki burada demek ki suya, insana, ilaca, heç Azerbaycan'da bir değişiklik olmadı şey. Bu pulların da hamısı getdi. İndi gözləyirlər ki Amerika gelecek. Ve demek ki John Biden bağışlı olacak istedim. John Biden gelecek yeniden. Paraların ağzını açacak gelecek. Amerika o durumda değil. Amerika özünü bir türlü hatta Washington çalışır ki bir türlü özünü vətəndaşlı yani Kaliforniya bu günleri Washington'a kulak asmır da. Hatta bu pandemi meselesinde çoxlu ştatlar hərəsi ölçünə girdi. Mən özümü qoruyacağım. Və Washington'a kulak asmadı. Bu təhsil Trump'ın dərdi deyirdi. Mesela buradadır ki Trump niye gelip onu da saatlerle konuşmak olur. Trump'ı isteyenler kim idi? Əsil Amerikalılar. Rəngidərlər de yok. Əsil Amerikalılar yani təmiz. O geldiler Washington'da da olan bazı dəstələri göründü. Trump da çıxdı neynədi? Dedi her şey Amerika için. Paranı da Çin'den de alacağım. Hamı ilə da, Eytan'dan da, Rusundan da el ele sürteceğim. Ondan sonra değil mi? Çox şeylerde. Ve eğer bu adı nədir? Pandemi gelmeseydi Trump'ın işi gedirdi. Amerika'da işsizlik 100 il içinde azalıb, para çoxalıb, vətəndaşlar hətta qırmızı rəhli dərilər də
maraq göstərirdi. Latin Amerikalılar da maraq göstərirdi. Ona görə də elə çox adam əgər belə demək ki, şaka da olsa söyləyirlər. Deyəsən ki, Çinlilər bu COVID-19-u Trump'a görə yaratmışmışlar. Belə də deyirlər da indi atırlar hər nə. Amma məsələ budur ki, adam da bilirdi. Amma bir məsələ vardı. Trump'ın bir dənə sloganı vardı, şuarı vardı gələndə. Mən bu Washington'da bu dərin demək ki, siyasətçilərin ki, toxunublar bir-birinə Amerikaya ziddə bunların evini yıxacam. İndi nə qədər yıxdı, nə eləyə bildi, solla qardı, salla qardı və bir məsələ də var. İndi Trump hər kəsini özü bilər. Amma bir məsələ var ki, bu Trump Tehran rejimin başında oturan mallacıqazlar və fars şafinistlərinin əksini olaraq İndi tutalım ki, əgər gələndə üzdə bunun 4 milyard dolar pulu olsaydı, ay balam, bu pulumun yarısını qaç deyim mi? Bunun pulun üzdə parası, nə qədər desələr də pis adamdır. Amma bir məsələ var. Bu da onu göstərdi ki, Amerika hər zaman, Amerika da səhv eləyə bilər. Amerika gedib ilanın başını əzmək yerinə, gedib quyruğunu əzib. Elə axır saniyələrdə Bush'un yazdıqları var da, kitabı var. Axır saniyələrdə Tehranı vurmaq yerinə, İndi İranlılar deyirlər ki, vay Tehranı vursa filanlar, amma Səddamı vursun. İraqı vursun, məhv eləsin. Amma Əfqanistanı vursun, məhv eləsin. Deyirsən ki, yox, bu İranın başını vurmalıydı. Bu, Əbu Bəkir el-Bəğdadi Tehran rejiminin qarnından çıxıb. Bu, nə deyirsiniz, bu sədridir, bu filanlardır, filanlardır, çıxıbdır bunlar, hamısı bundan. Və bu günləri də bəlli olub, açıqcasına o günləri bir dənə Əfqanistanın jurnalisti, o balaca Əfqanistanı hələ qəbul eləmirlər. Onun o jurnalistin demək ki, bəy kimin oturması elə göstərirdi ki, aya İran adlanan yerdə bir dənə jurnalistə o izni verərlər ki, Zərifin qarşısında qısını qoya, otura Zərifə, hey sırıya. Xırtdəyindən tutmuşsa, toğun xırtdəyindən tutan kimi. Ki, deyir ki, siz belə, və deyir ki, Talibanı burada siz barındırırsınız da. Talibanı barındırırsınız. Hə, o söhbətlərdə həm bəlli oldu ki, İran adlanan yerdə neçə cür dövlət var, neçə cür dövlət varmış. Orada Zərif də söyləyir. Hə, mənim xəbərim yoxdur. O bir adam orada. Talibanın deyib başçısı gəlib İran adlanan yerdə barındırılıb. Neçə ay? Viza da alıb. Axı, vizanı verir Xarici İşlər Nazirliyi. Ondan sonra hər şeydə baxılır. Yəni, sözüm buradadır ki, bu İran adlanan yerdə bunlar hamısı çalçapla məşğuldular. Amerikalılar, qardaşım, niyə açıq demir? İndi biz bunu deyəndə olduq demək ki, ay, bunlar keçmişdə komünist imiş, hələ də o cür baxılır. Xeyr, qardaşım, biz Amerika ilə savaşmırıq ki. Biz Türk olaraq, Azərbaycanlı olaraq, Türkiyə Cumhuriyyəti də, Azərbaycan da biz də savaşmırıq. Amma səhv eləyəndə deyir, səhv eləyibsən sən. Səhv eləyibsən sən. Sənə gəl gəlib İraqı bərbad edirsənsə və PKK-nı dəstəkləyirsənsə, onda demək ki, burada Tehran rejiminə sən kömək eləyibsən. İki dənə oyanbayan ölkəni vırıbsan, sonrasından Tehran rejimi də bundan qəşəb bəhrələnibdir. Sonra yaxan da qalıb Qasim Süleymanın əlində. Mən gördüm ki, Qasim Süleymanı ilə telefonda danışırdım. Biri də deməzdi ki, ağayı, biz gedirik Amerikaya dəfələrlə. Bizə deyilər ki, misal üçün, deyil, Azərbaycanlıyıq, Türkük. Deyil, yox, siz gedin o İranlarla gəlin. İran adı ilə gəlin. Düzün, niyə? Deyil, amma bəs nə oldu sizdən tanınmış terörist ilə sizin Genelkurmay başqanınız telefonda alır, o da ayından deyil ki, mən Qasımam, Qasım İraqdan. Danışır, o da demiş ki, açışır, sən teröristsən, sən filan, sənin axı, sənin statusun nədir axı, yoxdur axı. Yəni, buradan hamısını nəzərə alaraq, Amerikalılar da bu günləri, Can Baydon da gəlsin, indi nə qədər ömrə eləyəcək, mən kimin də bilmirəm. Yəni, demək ki, bu adam, demək gərək biri indi o xanım gərək ya buna kömək eləyə yeriməklə, ya nə olacaq, özü də deyir, deyir, Amerikanın prezidenti gələcək bu xanım, onu bilmirəm, ondan işim yox. Amma məsələ buradadır ki, bizim açıdan bu günləri Tehran rejimi görür ki, Biden gələcək, bir yenidən bir nəfəs alacaq, para qopardacaq. Xumeyni də, Xameneyi də bu cür virajlar verir. Belə bir ki, misal baxın, çox bağışlayın, üzr istəyirəm. Gəlir demək ki, küsür, mən vaksin istəmirəm. O İran adlanan yerdə Pəhləvi sülaləsi dönəmi, Şah dönəmində, demək ki, Xəzərin o başında, Mazandaranda və yaxud Cilanda. Düyü biyaz gəlməyəndə deyirlər ki, Amerikanın işidir, İngilisin işidir, o fikir onlar da gedir. İndi də deyir ki, vaksin gələr, aşı gələr, o demək ki, bu milləti xəstələndirər, bizim demək ki, genetik qadımızı, kodlarımız pozur. Ay, bəd, bax, sən bu millətlərin harasında bir şey qoyubsan ki, bunun beynini yeyibsən, sən bunun beynini məhv eləyibsən, əsas kompüteri vırıb sağdıbsan və milləti hər tərəfli xəstələr, bir dənə xəstəliyi var orada, bir yana xəstəlik deyil axı, bu COVID-19-un adı çıxıbdır. Bundan çox orada min cürə səhiyyə yoxdur, dava dərman yoxdur, xəstəlik var, aclıqdan filan. İndi sən gəlirsən, naz eləyirsən.
Yox, bu nə demək ki, filan o istəmirik ki, Amerika özləri bilir ki, bilir ki, bu təkcə o saxlanmış paralar bayaq buyurdu ze. İraqdan nə neçə milyard dolar isə alacaqları var ki, qaza görə nə qaz veriblər, nə veriblər. Bəli, ya Cənubi Koreyadan, ya başqa yerlərdə bloka olmuş pulların bir hissəsi o pullardan gedib o aşılar gələr də. Amma bunların niyyəti nədir? Deyir, o pulu verin özümüzə. Özümüzə verin və biraz da naz eləyirlər, biraz da istəmirik. Deyirsən, ay bədbəxt, bu sənin demək ki, millətin, bunlar millətsizdirlər. Onun sağlamlığına görə verilir bunlar. Dava dərman sanksiyada yoxdur. Sanksiya dava dərmanı tutmur. Ona görə də bunların ziddi milli, ziddi Türk, ziddi Azərbaycan siyasəti göz qabağındadır. Bu da bizim məmləkətimizin, Azərbaycan deyirəm məmləkətin, gətirib bərbad etməsinə, yəni bunlar Məhəmməd Rıza'nın davamçılarıdırlar, amma çox təhlükəli və qəddarcasına mənim fikrim o deyir ki, indi yaxınlaşırıq, əgər imkanınız olsa, indidən mən adımı yazdırıram sizin listaza ki, bu Bəhmən inqilabı deyilən məsələsi gəlir, hələ biz ona da, biz ona da, biz Azərbaycanlılar, yox, mən açıqcasına burada deyirəm. Mən o işin iştirakçısı olmuşam. İliştirakçı olmayacağım. Çok da zaten da senedleri de çıkardı. Şimdi koyur bazı vaxt o kuyu adazatta. Mehmet Rıza'nın özü, bunun ailesi, bunun filanı, şahsının usulü arası bir defa da İran adlanan yere kayda. Azerbaycan da tercihinde. Ben ona karşı yine ondan da çok artık mücadele vererek. Bu benim milletimin düşmanıdır. Bugün Azerbaycan'ın durumu ile oradan başlanıbdır. Gətirib bu günə çıkmışıq. Ve biri deyilə bilir biz deyəndə ki, bu rejim laf qəddardır. Yani bu rejim oradan başlanıb gəlib bu hala dönübdür. Ona görə də deyirik ki, hər kəs bu rejim çox cinayətkardır və bu günləri Azərbaycanın güneyində bu 44 günlük savaşa biləyiz nəyə görə Azərbaycanlılar güneydə sevinir, nəyə görə bu qədər Türkiyəyə qarşı, Türk Cumhuriyyətinə, dövlətə, millətə qarşı kitabları oxuyubsa biz dərsliklərdə. Türkiyə qarşı ay gəldilər, bu şumaldan belə gəldi filan. Bizə baxın, ay bəy, bunu ərz eləyim xidmət üzrə. Da indi o. Həmişə göstəriblər ki, İran adlanan yerə de benim yaşım bir zerre tecrübem yok, yaşım size bir zerre. Artık bizim demek ki 5. sınıfta zaten kalın kitaplar orada, coğrafi tarih. Gösterirdi ki, şumal kuzeyden, yani indi Türkistan'dır da, oralardan gelir, bunlar atınan filanından hamısı tac, zıqqa, bərbəzəylə, yani demek ki Farslar enir İran adlanan yere. O zaman 3000, 4000 il bundan qabaq ki gelirler buraya. Ama elə ki oradan Türk gələndə de yox, oradakı Türklər filanımış. Bak Türklər həmişə səhralardan gəldilər. Amma siz gələndə cənnətdən gəl. Oraya gəl cəhənnəm idirsə. Və bəlli olur ki sizin yeriniz yurdunuz olmayıb. Bu mənim günahım deyil. Ona görə də bu gün niyə Azərbaycanın güneyində millət sevinir? Azərbaycanın güneyində insanlarımız hələ öz torpağımız, öz millətimiz gözləyir ki bir dənə fərəc qapısı, bir dənə qurtuluş qapısı açıla. Bir nəfəs qapısı açıla. Və bu günləri bizim mən Vahanda deyirəm. Biz indi qurtuluş hərəkatımız var. Mən istiqlalçıyam, Azərbaycanın bağımsızlığım. Mən də bilirəm ki, bu günləri bu davada bizim demək ki, bizlə omuz-omuza verən Türkiyə olacaq. Azərbaycanın quzeyindəki əsla əbədə bir gün elə Təbrizdə bir hərəkət olacağın, Bakıda bir 3 milyon adam meydandadır. Bunu, biz bunu bilirik. Ona görə də bizim millət Azərbaycanın güneyində rejimin mahiyyətini tanıyır. Bu günləri Sayın Rıza Bəy, mən demirəm, Xameneyinə demək ki, gədə məclisləri deyirlər ora, gədə məclisi yıxılarlar, mallarlar ağızlarına gələn deyib, zarafat eləyərlər, sarımsaq yeyərlər, nə deyərlər. Xameneyinin gədə məclisində oturan əmcədlər və demək ki, ondan biz 30 illik televizyonda dinməzsəb yayan mallacıqazlar bu günləri çıxıb deyirlər ki, ağa cinayətkarsınız. Ağa İslamdan baba ne diyeyim, əmmama götürən kim, ondan sonra dinə qarşı çıxan kimin, məzhəbə qarşı çıxan kim. Yəni, indi gəlib bir yerə çatıb ki, bu millətin elacına, dava dərmanına da bunlar əl atırlar, qoymurlar ki, bayaq söylədi mi, nədən qoymurlar ki, millət dura Azərbaycanın quzeyində öz canının parası qalib olan bir yerdə, haqqın, ədalətin, zülmə, işğala, genosid siyasətinə qalib gəldiyi yerdə millət sevinəndə bunlar tutub onu zindana basa. Deyirsən, hə, bunlar istəmirlər, qoyalar ki, Azərbaycanlının nəfəsi çıxsın. Bu Azərbaycan türkünün bir yerdən nəfəsi çıxsın. Bunun naturasını məhv eləsinlər. Bilin, indi siz məndən çox qəşəng bilirsiniz. Bəli, götürək deyək ki, bu 42 ildə
biz de götürək de. Farslar özlerini dəridən qabıqdan çıxardırlar ki, demək ki, ay Tehran rejimi, bu rejim neler gətirdi, nə elədi, nə zülümlər, nə belə filan. Bağa gətirək, onu da götürsünlər bizim alimlərimiz, bizim demək ki, sosionomlarımız, bizim həkimlərimiz götürsünlər, yazsınlar ki, bu rejim və o birisi rejimdə bu Azərbaycan türkünün bu ərcanına necə qəst eləyib? Bunun həyatına necə qəst eləyib? Bunun beynini necə məhv eləyibdi? Və siz ədəbiyyatdasınız, bilirsiniz də, bizim bir dənə adı Sanlı Yaşarımız adımız vardı, axırda getdi, Soluz adı düşünceli idi. Bu Fransa'da həyatını dəyişdi. Yaxşı kitablar da yazıb da, indi Qohər Murad deyək də. Amma yani, adam da həməşə bunlar deyirdilər ki, bu da bilirsin nə var, nə qədər də farsça yazsa, axır farsça olmadı da. Deyirsən ki, adamın dədəsini yandırıb səni, adamın beynini, mən bunu demirəm. Bunu Azərbaycanın demək ki, ən gəlişmiş adamları, elə bir o İsmail Xoy da, o şairdir də, bunlar hamısı da deyir ki, ay bilirsən nə var, bizim beynimizdə, axırda çıxdı bizim o Fransada yaşayan o yazıcı da, böyük tənqidçi də mənim özümə dedi. Dedi ki, dedim nə qədər bu İran deyir, səni çağırmışdım onu Bakıya. Sonra dedim, nə qədər İran, dedi ki, bunu əvvəldən xarab eləyiblər də. Həm də onun ən böyük yazısı da İran adlanan yerdə ona daha o zaman ki, demək ki, Azərbaycan deməyənə dək əziz idi. Olandı. Sonra dedilər, ağa təziyyət ələbdir. Ağa onlar az təziyyət ələb beçaranı. Sözüm onda yox. Bizim hər tərəfli başımıza nə gəlibsə, bu günləri göz qabağındadır. Amma Amerikada ay kongresə girdilər ondan sonra. Baxın görün, doğrudan da Amerikada, indi Amerikada, deyək da, indi deyək ki. 4 nəfər orada adam ölüb. O buynuz keçirdən adam da başına buynuz keçirmişdi, Phoenix'dən gəlmişdi. Ona nə deyiblər? Ay, ona da deyiblər ki, bura bax, bir də Washington ştatına gəlsə polis səni nəzərdə saxlayacaq. Bu. Amma görün, əgər İran adlanan yerdə, o malla məclisinə, adamla bir dəfə adam dedilər, bir dəfə dedilər, Daiş adına, Eşid adına, bir dop məclisə yaxınlaşıb özləri qurmuşdurlar. Gətirdilər, qoydular, demək ki, o da müsəlsəllər, avtomatlar, tank topu, yerinə yeksan eləyərdilər, minlərcə adam. Və bu günləri iş başında olan Trump'a da qanun belə işləyir, bu demokrasi işləyir. Demək ki, adam təhlükəli olub da, birdən basar o düyməyə. Misal da, ay demək ki, desənə, başqa bir orqan var ki, başqa bir təşkilat var ki, bunu demək ki, bu xoğlayır. Hər halda, indi hansı mənafiələr sözüm yox, amma başqa bir qurumlar, başqa bir dəstgahlar filan. Amma İran adlanan yerdə nə var ki? Xamenei bir gün çıxır, deyir ki, mən bax, səni istəmirəm burada burasız. Deyirsən ki, ay bədbaxtan, sən ömrüyü eləyib, sən özün də deyirsən ki, can ilə naqis idarəm, can ilə naqis idarəm, sənin hələ əlin yox, beynin də naqisdir. Ölübsən, gedirsən də. Bu millətə, millətlərə niyə zülm eləyirsən? Və dünyanı, yəni biz Rıza bəy, yəni bir ada rast gəlmişik ki, nə qədər tez oradan canımızı izninizlə deyim, canımızı qutarsaq, Azərbaycanın bağımsızlığını əldə etsək, onsuz da məndən də yaxşı bilirsiniz ki, bura dağılacaq. Bu Suriyə dağılması kimi olmayacaq. Bu Əsədin bir dənə bahanəsi vardı, Əsədin bir dənə bahanəsi vardı, Ruslar da ona dayandı filandı. Dedi, əgər mən olmasam, bax bu terorizmi filan filan gələcək, Daişdən, nəmənədi, müsəlman qardaşları birliyindən filan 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 filan. İndi nə qədəsini özləri yaratdıraq, filan sözüm onda yox. Amma bir dənə bahanəsi bu idi ki, mən modernəm, laikəm, sekularam filanam filanam. Və Batı dünyasına da bunu dedi. Onlar da qayıtlar, Amerikalılar dilə son dəqiqədə vuranda da dilə ki, vurarıq, belirinə filan kəs gələr. Sözüm yox. Amma bu İran adlanan yerdə. Bu rejimin demək ki, dahi heç belə bahanəsi yoxdur. Din məhzəbi də xaç deyibdir, ondan hər şeydə və millətlərin də durumu nədir? Bu günləri Azərbaycanda deyir ki, ay bala, bilərsən nədir? Bizim canımızı bıraxın, canımızdan əl çəkin, ondan sonra özümüz bilərik. Mən də sizin biriniz kimin, bir Azərbaycan türkü deyirəm ki, türkü kimin demişəm və deyirəm və deyəcəm də. Azərbaycanın bir yolu var. Bu türkün bir yolu var, o da bağımsızlığıdır. Azərbaycanın istiqlalını əldə etməkdir. Dövlətin olmayana dək, dövlətin olmayana, dünyada ən kiçik dövlət də dövlətdir. Dövlətin olmayana dək, nə dildən, nə bilirsin, o hizmətdən, nə sosial ədalətdən, sosial rifahdan, demokrasidan filandan belə bir xəbər olmayacaq. Təkcə bir şeydir və ən sevindiricisi də, Sayın Rıza bəy, məsələ budur. Azərbaycanın güneyində kimsə dinə qarşı mücadilə vermir, kimsə Amerikaya qarşı savaşmır, kimsə İsraili dənizə tövmək istəmir. Hətta bu erməniyə də deyir ki, demək ki, erməni, ağlını başına yığ, çıx otur orada da, nazulu da çəkən var, burada yaşa da, əgər istəsəydi bu türk səni məhv eləyə, eləyərdi də.
Ama yaşa da, yani bizim demek ki deyəndə Türk milleti, özellikle Cüneyd'e siz qəşəng bilirsiniz. Doğrudan da bu millet tolerant milletdir. Ama bir yere getirip çıxardıblar ki, bu günleri göz qabağında, yani Amerikalıdan, Avrupalıdan önce, özellikle Azerbaycan'ın güneyinde yaşayan insan necə ki dünənləri Xamenei'nin o tweetinden sonra yüz binlerce adam başladı o adama ağzına geleni demeye. Tez o tweeti götürdü, bağladılar oranı ki aha gelmesin, ağanın da kalmadı bir yeri. Ona göre de bizim de mesele budur ki istiqlal deyende bunu deyirik ki canımızı biz bu beladan qutaraq, ne kadar tez qutarsaq hep elə biz üçün yaxşıdır. Çok çok teşekkür ederim hürmetli Acder Bey Tağızade, etraflı şekilde bölgemizdeki olan mevzuları ve habere Güney merkezli meseleleri zaten incelediniz. Çok çok sağ olun zaman ayırdığınız için, vakit koyduğunuz için teşekkür ederim size ve hürmetli ailenize de sağlık arzu ederim. Minnettarım bey, çok sağ olasınız, çok sağ olun, teşekkür ederim. Tersi bir şey de yine de vurgulamak istedim ki, bu Bəhmən inqilabına yakınlaşırıq. Ona göre de o listada bir söhbət olsa, ya neyse bir Azerbaycanlı ile biz de fikrimizi deyə bilərik ki, aydınlık getirir ki, bu İslam inqilabı deyirlər ki, yani biz öz növbəmizdə peşman deyirik. Demek ki, irticanın bəzəhli qalasına, şavinizmin bəzəhli qalasına qalib gəldik. Təbriz başladı 29-cu Bəhmən. İndi onun demek ki, lap demek ki, o irticanın əsas qalasının biridir budur ki, hər ikisini bir yerdə götürür bu, həm irtica, həm şavriz. Buna da qalib gəlməyin zamanı gəlib yetişibdir. Təşəkkür edəm Rıza bəy, minnətdaram. Çox sağ olun, təşəkkür edəm. Əlbəttə ki, sevə-sevə burnumuzun borcudur. Bu 1979 İran inqilabı haqqında da sizi də dəvət edəcəyik, digər dəyərli düşünürlərimizi də dəvət edib. Orada bir təzarub ara meydanı yaratacaq və sizin də bildiklərinizdən və xatirələrinizdən və habelə nəzərlərinizdən istifadə edəcək. Dəyərli izləyicilər, bizimlə bərabərdir GTTP dəyərli başqanı Sayın Əjdər bəy Tağızadə Stokholmdan qoşulmuş bizim xəttimizə. Əjdər bəy dəyərli bilgiləriylə bizi faydalandırdı. Ümid edirəm ki, siz də faydalanmışsınız. Bizi sosial platformlarda YouTube, Instagram, Facebook və habelə Twitter'də təqib edin, paylaşın. Bəlkə bu təriqlə vasitə ilə digər soydaşlarımız və həmvətənlərimiz bizim verdiyimiz bilgilərdən ən azı faydalana bilirlər. Özünüzə yaxşı baxın, özünüzü qoruyun, qalın sağlıcaqla.